MHM 70 sınaq test toplusundan ümumi sınaq 17-nin izahına baxırıq. 1-ci sual: Sahəsi 36 olan kvadratın diaqonalını tapın. Kvadratın sahəsi a kvadratı 36-ya bərabərdir. Buradan kvadratın tərəfinin 6 olduğunu tapırıq. Kvadratın diaqonalı tərəfinin kök 2 mislinə bərabərdir. Bu da bərabərdir 6 kök 2 edər. 1-ci sual doğru cavab B bəndə oldu. 2-ci sual Kombinzon n-dən 2 bərabərdir 28 tənliyini həll etmək lazımdır. Kombinzon n faktorial bölünsün n-k faktorial vurulsun k faktorial düsturu ilə hesablanırdı. Bu da bərabərdir 28-dir. n faktorialı n-2 faktorial vurulsun n-1 vurulsun n şəklində yaza bilərik. Məxrəcdə isə n-2 faktorial 2 faktorial da 2-yə bərabər olduğunu nəzərə alsa, bərabərdir 28 olar. n-2 faktoriallar ixtisar olunsa, n-1 vurulsun n bölünsün 2 = 28. Buradan da n-1 vurulsun n = 56 olar. 2 ardıcıl ədədin hasil 56-dırsa, onda n burda 8-ə bərabər olacaq ki, n-1 7 olsun. 7 dəfə 8 56 eləyir. Doğru cavab 8 olacaq. 2-ci sualdır. 3-cü sual. 5x^6/3 = 6də 5 tənliyindən x-i tapmaq lazımdır. Tənasib kimi vurub atsaq 6 dəfə 5 30 x^36 = 15 30x = 36-ni keçirsə böycə -21, x də bərabərdir -21/30. Üçə ixtisar aparsaq -7 sürətdə, 10 aşağıda. Bu da bərabərdir -0.7-dir. Doğru cavab E bəndə oldu 3-cü sualda. 4-cü suala baxırıq. AN ədədi silsiləsində a1 = 8, d = 16 olarsa a3-ü tapın. A3 = A1 / 2 * D düsturu ilə yaza bilərir. Buradan da A1 * 8 2 * 16 = 40 edər. Doğru cavab A bəndə oldu 4-cü sualda. 5-ci sual 2 sinus 5x / cosinus 70 = sinus 20 tənliyini həll edin. 2 sinus 5x üstəgəl cosinus 70i çərmə düsturuna əsasən sinus 20 kimi yaza bilərik. Bu da bərabərdir sinus 20. Sinus 20lər islah olunsa 2 2 sinus 5x bərabərdir 0 alarıq. Burdan da sinus 5x bərabərdir 0 olar. Bu xüsusi həldir. Sinus 0-ı pi k nöqtələrində alır. Onda x bərabərdir pk bölünsün 5 olar. k daxildir z şərti daxilində. Doğru cavab C bəndə oldu 5-ci sualda. 6-cı sual. Ölçüləri 4, 5, 6 olan düzbucaqlı parallelepipedin tam səthinin sahəsini tapın. S tam bərabərdir 2(AB*AC+BC*BC) şəklində hesablanırdı. Bu da bərabərdir 2*4*5+4*6+5*6 şəklində

1 bölünsün y - x + 8 tənliklər sistemindən x-i tapmaq lazımdır. Buradan x - y-ə 1 m desək, x + y-ə 1 n desək, bu tənliklər sistemini biraz sadələşdirmiş olarıq. n = 1 bölünsün m alarıq. məxrəc ikinci tənlikdə isə alacağıq 1 bölünsün n = 1 bölünsün y - x olduqla mənfi n üstəgəlsin 8 şəklində tənliklər sistemini alarıq. 2 birinci tənlikdən n * n = 1 olar. 2-ci tənlik isə bu bir tərəfə keçirsək 1 / n üstəgəl 1 / m = 8 olar. Ortak məxrəcə gətirsək m * n + n = 8 m vurulsun n-nin qiymətini gətirib burda yerinə yasaq. m+n bölünsün 1 = 8. m+n = 8-dir. m+n-nin qiymətini gətirib yerinə yasaq. m-in qiyməti x-sın y-dir, n-nin qiyməti isə x+y-dir. Bu da bərabərdir 8-dir. Burdan y-lər getsə 2x = 8. Burdan da x = 4 olduğunu alaraq doğru cavab D bəndi oldu 7-ci sualda. 8-ci sual x³ - 8x = 0 tənliyinin kökləri cəmini tapmaq lazımdır. x-i mötərizə xaricinə çıxarsaq, x² - çıx 36 = 0 alar. x = 0, x = 6, x = -6 tənliyin kökləri oldu. Bizdən isə köklərin cəmini soruşurdu. Köklərin cəmi 0-a bərabər olar. Doğru cavab D bəndidir. 9-cu sual. 1 - cosinus kvadratı alfa / sinus kvadratı alfa / 5 sinus kvadratı alfa ifadəsini sadələşdirin. 1 - cosinus kvadratı alfa bizə əsas üçlüyə görə sinus kvadratı alfa-nı verir. Üstə gəl sinus kvadratı alfa bölünsün 5 sinus kvadrat alfadır. Bu da bərabərdir. Sürətli oldu 2 sinus kvadrat alfa bölünsün 5 sinus kvadrat alfa. Bunlar ixtisar olundu, qaldı 5də 2. Bu da 0.4 edər. Doğru cavab A bəndində oldu 9-cu sualda. 10-cu sual. A vektoru 5 3, B vektoru 4 -2 skalyar hasilini tapmaq lazımdır. A və B vektorlarının skalyar hasili onların uyğun komponentlərinin hasili cəmidir. 5 * 4 + 3 * -2-dir. Bu da bərabərdir 20 - 6 = 14 edər. Doğru cavab E bəndə oldu 10-cu sualda. 11-ci sual n - 4 faktorial - n - 5 faktorial bölünsün

n-4 faktorial vurulsun n-3 - 2 vurulsun n-4 faktorial bərabərdir 1/2 surətdən n-5 faktorialı mötərizə xaricinə çıxardırıq n-4-1 qaldı məxrəcdən isə n-4 faktorialı mötərizə xaricinə çıxardırıq n-3-2 qaldı. Surətdə də n-5, bu da n-5 oldu ixtisar olundu. n-5 e, faktorial olduğu kimi yazırıq. Məxrəci isə yazırıq n-5 faktorial vurulsun n-4. Bu da bərabərdir 1/2. n-5 faktoriallarda ixtisar olundu. Qaldı 1 bölünsün n - 4 = 1/2. Bunu da tənasüb kimi vurub açsaq, n - 4 = 2, n də bərabərdir 6 edər. Doğru cavab C bəndə oldu 11-ci sualdır. 12-ci sual. ABCD düzbucaqlısında AE tənböləndir. CE ona bərabərdir. CD 8-ə bərabərdir. ABCD-nin sahəsini tapmaq lazımdır onda AB də düzbucaqlı olduğundan 8-ə bərabərdir. Bura 45 dərəcədir. Bu bucaq da 45 dərəcədir. Təm böləni olduğundan bura da 45 dərəcədir. Onda AB ilə BY də bir-birinə bərabər olacaq. BY də 8-ə bərabər olacaq. Bizə isə düzbucaqlının sahəsi lazımdır. Bu da AB məsafəsi vurulsun BC məsafəsi olacaq ki, bunda biri 8-ə, digəri isə 18-ə bərabərdir. 80 + 64 144 edər. Doğru cavab E bəndə oldu 12-ci sualda. 13-cü suala baxırıq. y bərabərdir -cosinus 2x funksiyasının törəməsini tapın. y' = -cosinus 2x -1 sabit kimi qarşıya çıxdı, yerdə qaldı cosinus 2x törəməsi bu da bərabərdir mənfi kosinusun törəməsi mənfi sinusdur mənfi sinus 2xdir eyni zamanda 2x mürəkkəb funksiya kimi olduğundan bir də 2x-in törəməsinə vurmaq lazımdır bu da bərabərdir mənfilər getdi sinus 2x-in 2 olacaq bu da 2 sinus 2x olar doğru cavab e bəndə oldu 13-cü sualda 14-cü sual logрифm 3 əsasdan x + 1 bərabərdir logрифm 3 əsasdan 12 - logрифm 3 əsasdan x tənliyini həll edin. Bunu belə də yaza bilərik logрифm 3 əsasdan x ^ 1 + logрифm 3 əsasdan x bərabərdir logрифm 3 əsasdan 12. Logarifmada toplamanı hasil kimi yaza bilərdik logarifm 3 əsasdan x^1 * x = loqarifm 3 əsasdan 12-dir. Əsaslar eyni olduğundan, orada onda burada loqarifmın qarşısında olan ifadələr də bir-birinə bərabər olmalıdır. x * x^1 = 12-dir. Buradan da x^2 + x - 12 = 0 alarıq. Köklər x1 = 3, x2 = Mənfi -4 alınar ki, -4 kənar kök olacaq. Loqarifmanı təyinəvladı. 0 müsbət sonsuzluq olmalıdı. -4 kənar kök oldu. Demə doğru cavabı 3 olaraq tapdıq. 15-ci sual. Tərəfi 6 olan bərabər tərəflə üçbucağın öz tərəfi ətrafında Üçbucaqın öz ətrafında fırlanmasından alınan fiqurun həcmini tapın. Demə, bərabər tərəfli üçbucağın öz bir tərəfi ətrafında fırlanmasından alınan 2 dənə konusu olacaq. Konusunda həcmini tapmaq üçün V = 1/3 əsas oturacaq, Brusun H düsturundan istifadə etməli. Demə bərabərtərəfli üçbucağın tərəfi 6-dır. Onda hündürlüyü olacaq 3 kök altında 3. Radius oturacağının radiusu isə 3-ə bərabər olacaq. Deməli bir dənə bir konusun həcmi bu yuxarıdakı konus, bir də aşağıdakı. Deməli bizə lazım olan həcm 2 dənə bunu V1 ilə işarələyə. 2 V1-ə bərabər olacaq. Bu da 2 vurulsun 1/3 S oturacaq vurulsun h-dir. Bu da bərabərdir. 2 vurulsun 1/3 S oturacaq dairə olduqundan pi r kvadratı vurulsun h-dir. r tapmışıq 3-ə bərabərdir. Demə r 3-ə bərabərdirsə r kvadratı 9 olacaq h da 3 kök altında 3-ə bərabərdir. Buradan 3-lər ixtisar olunsa 2 vurulsun 9. Yəni də 18 kök altında 3 p. 16-cı suala baxırıq. Uşaq bağçasında uşaqlar 2, 4 və 6 nəfərlik qruplara bölünərək oyun oynayırlar. Bağçada cəmi 60 uşaq varsa, bu tərkibdə ən çox neçə qrup təşkil etmək olar? Deməli, uşaqlar 2, 4 və 6 nəfərlik qruplara bölünür. Sayın ən çox olması üçün İki nəfərlik qrupların sayı ən çox olmalıdır. Belə yazaq: 2x + 4y + 6z = 60-dır və bu tərkibdə ən çox qrup təşkil etmək üçün ən az z olmalıdır. z-i 1 qəbul etsək, y-i də 1 qəbul etsək, onda yerdə qalır 2 * x + 4 + 6 = 60. 2 * x = 50. Buradan da alaraqc x = 25dir. 25, 25 iki nəfərlik qrup, 1 4 nəfərlik, 1 6 nəfərlik qrup olsa, 25 üstə 1 üstə 1 bərabərdir 27 -di. belə qrup almış olar. Doğru cavab oldu 27 16-cı sualdır. 17-ci sual. Ədəd 56-ya bölündükdə qalıqda 7 alınır. Bu ədəd 8-ə bölündükdə qalıqda neçə alınar? 56 ədədi 8-ə qalıqsız bölündüyü üçün Alətə 8-ə qalıqsız bölündüyü üçün qalıqda elə 7 ədədinin özü qalmış olacaq. 17-ci sualda doğru cavab oldu 7. Hansı nömrəli həddən başlayaraq 5, 8, 11 ədədi silsiləsinin həddləri 800-dən böyükdür? 18-ci sual. Demə AN 800-dən böyük olmalıdır. Ədədi silsiləsinin a1-i 5-ə bərabərdir. d-si isə 3-ə bərabərdir da ainin düsturunu yazsaq a1 üstəgəl n-1 vurulsun d bölüşdür 800 bərabərsizliyini həll etməli. Yəni 5 üstəgəl n-1 vurulsun d d-nin də qiyməti 3-ə bərabərdir. Bölüşdür 800. Buradan da n-1 vurulsun 3 > 795 n - 1 böyüşdür. Hər tərəfin 3-ə bölsək, 795-i 3-ə bölsək 265, n də böyüşdür 266 olmadı. Deməli, e, hansı nömrəli həddən başlayaraq? 266-dan böyük olmalıdı n-in qiyməti. Deməli, olacaq 267-ci həddən başlayaraq hədlərin nömrəsi 800-dən böyük olacaq. Doğru cavab oldu 267. 19-cu sual

İntervallar üsulu ilə köklərin qeyd edəsək, mənfi kök altı 2 və kök altı 2 ədədləri verilmiş tənliyin kökləri olacaq. 0 qiymətini qoysaq yerinə mənfi, bura müsbət, bura müsbət. Deməli bizim tənliyin bərabərsizliyinin həllər çoxluğu mənfi kök altı 2 və kök altı 2 oldu. Hər ikisi daxil olmaqla bərabərsizliyin tam həllərinin sayı tam həlləri olacaq -1, 0 və 1. Demə, tam həllərinin sayı 3-ə bərabər oldu. 20-ci sual. Konusun doğranı doğranı 8 sm, ox kəsinin təpə bucağı 60 dərəcə olarsa, konusun yan səthinin sahəsi neçə santimetrdir? Deməli, konus konusun doğranı 8 sm-dir və bura 60 dərəcədir. Doğranlar bir-birinə bərabər olduğundan, burada ox kəsiyində alınan fiqur bərabərtərəfli üçbucaqdır. Onda bura daalacaq hündürlüyü endirsək. Radius 4, hündürlüyü isə 4 kök atda 3-ə bərabər olacaq. Konusun yan səthinin sahəsi, konusun yan səthinin sahəsi S yan bərabərdir PRL düsturu ilə hesablanır. Bu da bərabərdir P vur olsun radiusun 4 tapdıq, L-in isə 8-dir. Doldu 32p. Və doğru cavab oldu 32p. 21-ci sual. fx = x kvadratı + ax funksiyası üçün f'4 = 10 olarsa a-nı tapın. Əvvəlcə f'i tapaq. f'x = 2x + a olar. Onda f'4 = İçə bur olsun. 4 üstə gələsin a bu da bərabərdir 10-dur. 8 üstə gəl a bərabərdir 10. Burdan da alırıq a bərabərdir 2 olar. 22-ci sual. ABC üçbucağında PQ AC-yə paralleldir. AC 12 sm-dir. BC bütünlüyü də 18 P Q isə 8-ə bərabərdir. Q B Q-nu tapmaq lazımdır. Bura bir x yazırıq. Deməli, e, alırıq ki, B P Q üçbucaqı oxşardır B A C üçbucağına. Onda P Q-nun A C-yə olan nisbəti bərabərdir B Q-nun B C-yə olan nisbətinə. Qiymətlərin yerinə əsax 8/12 = x/18 alarıq. 8 ilə 12-ni 4-ə ixtisar aparsaq, burada 2, burada 3. Tənasib kimi vurub açsaq, 3x = 36 alınar ki, buradan da x = 12 edər. Doğru cavab oldu 12, 22-ci sualda. 23-cü suala baxırıq.

çıxılsın kök altında 6 olar. Kök altında 8-dən də kök altında 2-ni mötərizə xaricinə çıxartsaq 2 8 kök altında 2, 2 kök altında 2 olduğundan burda qalar 2 çıxılsın kök altında 3. Deməli b-nin qiymətini tapdıq ki, b kök altında 2 vurulsun 2 çıxılsın kök altında 3-dür. Bizə lazım olan ifadə isə belədir. 2 + kök altında 3 vurulsun b. Yəni 2 + kök altında 3 vursun 2 çıxılsın kök altında 3 vursun kök altında 2-dir. Bu da bərabərdir. Bura müxtəsər vurma düsturu olduğuna a+b, a-b bunu yaza bilərik a kvadratı - b kvadratı, yəni 4 - 3 vursun kök altında 2. Bu da 1 eləyər, doğru cavab alındı kök altında 2. 24-cü sual a bölünsün b bərabərdir 2 bölünsün 5 olarsa əkob ab - əbob ab 81-dir a, a + b-ni tapın. Demək burdan yazırıq a = 2k b = 5k. Apar yerinə yazırıq əkob ab-nin yerinə yazırıq 2k 5k - əbob ab-nin də yerinə yazırıq 2k çıxı, və 5k bərabərdir 81. -dir k-nı ortaq vuruq kimi qarşıya çıxarсаq 2 ilə 5 qarşılıqlı sadə ədəddir. Onda əkobu 10-a bərabər olacaq. 10k çıxılsın. Əbob k ortaq vuruq kimi qarşıya çıxarсаq, əbob 2 və 5 üçün qarşılıqlı sadə ədədlər olduğundan 1-ə bərabər olacaq. Budu oldu 81. 9k = 81. Burdan da k-nı 9-a bərabər olduğunu tapırıq. Onda a = 2 * k. 2 * 9 = 18 b = 5k 5 * 9 = 45 bizə isə a + b cəmi lazım idi 18 + 45 = 63 edər. Doğru cavab 63 oldu 24-cü sualdır. 25-ci sual Şəkildə AB diametr, BOD 60 dərəcə AOD və b od sektorlarının sahələrin nisbətini tapın. Demək bura bir dənə bir fiqur dəyəri, bura da 2 fiqur dəyəri bizə lazım olan sahələr isə olacaq. S1 bölünsün S2. Demək bura qonşu bucaqlar olduğundan bu bucağın da 120 dərəcə olduğunu yazaq. Sektorların sahəsi belə tapılırdı. PR kvadratı bölünsün 360 vurulsun alfa 1 bura da yazırıq p r kvadratı bölünsün 360 vurulsun alfa 2 bu da bərabərdir p r kvadratı bölünsün 360lar ixtisar olundu qaldı alfa 1 bölünsün alfa 3 bu da bərabərdir 1də 120 dərəcədir 2də isə 60 dərəcədir nisbəti 2-yə bərabər olar doğru cavab 25-ci sualda 2 oldu